Bugün Azərbaycanda koronavirusa 933 yeni yoluxma halı qeydə alınıb, 7 nəfər infeksiyanın qurbanı olub. COVID-19'dan müalicə alan 256 nəfər sağalaraq evə buraxılıb. Son günlər ölkədə koronavirusa yoluxma hallarının sayı artmaqda davam edir. Bununla yanaşı bugünlərdə Milli Hematologiya və Transfüziyologiya Mərkəzinin verdiyi məlumata görə, artıq Azərbaycanda da koronavirusun Britaniya ştamına yoluxma qeydə alınıb. Milli Hematologiya və Transfüziyologiya Mərkəzindən verilən məlumata görə dünyanın 110-dan çox ölkəsində qeydə alınan yeni ştam, genetik diagnoz mərkəzində SARS genom analizi edilən 3 nümunədə aşkar edilib. Təbibin idarə heyəti yanında Tibbi Elmi Komitənin sədri, tibb üzrə elmlər doktoru Profesör Akif Qurbanov bildirir ki, yeni ştam pandemiyanın dominant törədicisinə çevrilib və onun əvvəlkindən fərqi yoluxuculuq qabiliyyətinin yüksək olmasıdır. Digər bir xüsusiyyət virusun öldürücülük qabiliyyəti, virusun törətdiyi xəstəliyin ağırlıq dərəcəsinə və s. heç bir təsir yoxdur. Ancaq yoluxmaq qabiliyyəti artıb. Yoluxmaq qabiliyyəti artıbsa, deməli, biz daha ciddi qorunmalıyıq, daha sərt şəkildə qorunmalıyıq. Və sevindirici halda budur ki, artıq 2 aydır ki, bizim ölkəmizdə COVID-19 əleyhinə vaksinasiya start verilib. Artıq yarım milyona qədər insanlar peyvənd olunublar və bir çox suallar da meydana çıxır ki, görəsən bizim bu vaksin, yəni ki, istifadə etdiyimiz Sinovac vaksini, yəni görəsən bizi bu mutant ştamların törətdiyi xəstəlikdən də müdafiə edə biləcəkmi? Biz bir mənalı deyirik, bəli, Sinovac vaksini yeni mutant virusların törətdiyi xəstəliklərdən də bizi kifayət qədər qoruyacaqdır. Mutant ştamın törətdiyi xəstəliyin müalicəsi də həmin müalicədir, əvvəlki müalicədir. Bunun profilaktikası da həminki məsələdir. Amma profilaktikasına biz daha da ciddi yanaşmalıyıq. Akif Qurbanov bildirdi ki, əhalinin 60-70%-ində immunitet yaranarsa, virus təhlükəsi azalacaq. Bunun üçün də insanlar peyvənd edilməkdən çəkinməməlidirlər. Dəvət olunduğu təqdirdə, bildiyi təqdirdə hər kəs o vaksinadan istifadə etməlidir. Vaksin nədir? Vaksin dediyimiz kimi öldürülmüş vaksindir. Bir virusun ki, diri bir virusla bizim görüşmək, belə deyək, ehtimalımız varsa, xəstələnmə ehtimalımız varsa, biz vaksinin içindəki öldürülmüş virusdan qorxmamalıyıq. Bəzi insanlar ehtiyat etmək istəyirlər, belə deyək, amma heç də ehtiyat etmək lazım deyil və bu vaksinasiya olunmaq lazımdır. Kimsə xəstələnməyib, kimsə xəstəliyi keçirməyib, xüsusən onlar bir qədər də daha fəal şəkildə bu vaksinasiyaya deməli, getməlidirlər və vaksinasiya olunmalıdırlar. Müsahibimin sözlərinə görə yoluxma sayında artım olarsa, qapanmalar qaçılmaz olacaq. Bunun üçün də insanlar artıq qızıl qaydalara çevrilmiş, qorunma vasitələrindən istifadə, əl gigiyenasına düzgün əməl etmə, lüzumsuz təmaslardan çəkinmə və s. ciddi şəkildə əməl etməlidirlər.